Bizə sadəcə olaraq çox hörmətli xanımlar və bəylər, bu günləri demokrat ünlüsü Qarab Azadlıq Təşkilatının Azərbaycan Xarici İşlər Nazirinin qarşısında üzr istəyirəm. Qardaş, biz demişik ki, sadəcə olaraq fikir keçirdirik və icazəsini də almaq istəyirəm ki, amma Bakı Şəhər İcra Hakimiyyətində elə deyək. İfadəsidir. Xalqın bir hissəsi olaraq biz öz mövqeyimizi ifadə edirik. Bura gələn insanlar bilir ki, onlar saxlanıla bilər, həbs oluna bilər. Buna baxmayaraq öz vətəndaş borcunu, Azərbaycan milli borcunu, Azərbaycan vətəndaşı olaraq, Azərbaycan türk olaraq öz borcunu yerinə yetirir. Sizin xarici işlər nazirinə üstə cavab alabilirsiniz? Sadəcə olaraq qətnamə çatdırmır. Orada hər hansı bir cavab gözlənilir. Təşəkkür edirəm. Sağ olun. Sadəcə təşəkkürlər.
gelecek herhalde işte ifade edelim. Sağ ol. Burada bir çizgi çizgi.